Təbiətlə müharibə vəziyyətindəyik. Əgər qalib gəlsək, məğlub olacağıq. Bu günlərdə insanlığın təbiət üzərindəki qələbəsinin izlərini görmək mümkündür. Və bu izlər də bizi gələcəkdə yaşanacaq olan məğlubiyyətimizə aparan izlərdir. Son 150 ildə insanoğlu dünya üzərindəki canlı yaşama indiyədək heç görülməmiş dərəcədə zərər yetirmişdir. Başlıca səbəblərindən biri də sənaye inqilabından sonra kömürün və digər karbon tərkibli yanacaqların, neftin, qazın yandırılmasından alınan qazların atmosferə buraxılmasıdır. Bu qazların atmosferə buraxılması nəticəsində atmosferdə istixana effekti artır və dünyanın get-gedə isinməsinə səbəb olur. İstixana effekti günəşdən gələn istilik enerjisinin və radiasiyanın yerdən əks oluna bilməməsi nəticəsində yaranır. Normal halda dünyamızın ortalama temperaturu müsbət 15 dərəcədir. Lakin istixana effekti olmasaydı, bu göstərici -18 dərəcə olardı. Yəni, təbii halda istixana effektinin olması dünya üzərindəki canlı yaşamın davam etməsi üçün çox vacib və əhəmiyyətli bir amildir. Lakin insanoğlu rahat durmamış və fəaliyyətləri nəticəsində bu amili də yaşamı məhv edəcək bir amilə çevirmişdir. Bu hadisələrin nə kimi fəlakətlər törədə biləcəyini bilmək istəyirsinizsə, Venera planetinə baxmağınız kifayət edir. Dünyanın ən yaxınındakı iki planetdə də yaşamın olmamasının səbəbinin istixana effekti olması bizim üçün bir dərs olmalıdır. Sənaye inqilabından sonra atmosferdəki karbondioksid qazının konsentrasiyasını 1/3 miqdarında artırdıq. Atmosferdəki karbondioksid qazının miqdarı son 650 min ilin ən yüksək səviyyəsindədir. İqlimi dəyişməyə məcbur edirik. (1880-ci ildə 280 ppm olan atmosferik karbondioksid qazının miqdarı son illərdə 410 ppm-i keçərək rekord qırmışdır. Lakin bu son göstərici deyil və olmayacaq. 1960-cı ildən bu yana bu göstərici hər il ortalama olaraq 2,5 ppm qədər artır. İlk ölçümlərin aparıldığı 1880-ci ildən bu yana dünyanın ortalama temperaturu 1 dərəcə artmışdır. Sizcə, tariximiz boyunca yaşanan ən isti 19 ilin neçəsi 2001-ci ildən sonra yaşanmışdır? 3-ü, 5-i, 10-u? Xeyr, tariximiz boyunca yaşanan ən isti 19 ilin 18-i 2001-ci ildən sonra qeydə alınmışdır. Bəzi insanlar buna günəşin səbəb ola biləcəyini iddia edirlər. Lakin temperatur artımı sadəcə atmosferin ən alt təbəqəsində müşahidə edilib. Bu isə atmosferə buraxdığımız trilyonlarla ton karbondioksid qazının fəsadlarıdır. Əgər buna əngəl olmazsaq, dünyamızdakı ortalama temperatur hər il get-gedə artacaq. Dünya dövlətləri bu temperatur artımını 2 dərəcənin altında saxlamaq üçün 2015-ci ildə Paris İqlim Sazişini imzaladılar. Lakin üzərindən 4 il keçməsinə baxmayaraq, bu dövlətlərin çoxu bu müqaviləyə uymadı. Bəs yaxşı, biz nə edə bilərik? Bunun üçün ilk öncə karbon ayak izinin nə olduğunu öyrənək. Karbon ayak izi hər bir fərdin insani fəaliyyətləri sonucunda meydana gətirdiyi karbondioksid qazının miqdarıdır. Bu hissədə sizdən tək istəyim, mən tək başıma nə edə bilərəm ki deyə düşünməməyinizdir. Sən tək deyilsən. Dünyamızın gələcəyini dəyişdirəcək topluluğu yaratmaq sənin, mənim və bizlərin əlindədir. Bunun üçün etməli olduqlarımız isə çox sadədir. İlk öncə əlinizdən gəldiyincə gedəcəyiniz yerlərə avtobusla və ya toplu şəkildə bir yaxınınızın maşını ilə gedin. Hətta çalışın qısa məsafələri velosipedlə və ya piyada qət edin. Mümkün olduğunca günlük istifadə etdiyiniz ət və süd məhsullarının miqdarını azaldın. Nə əlaqə deyə düşünürsünüzsə,
dünyadakı bütün inək sürülərini bir ölkə kimi fikirləşsək, bu ölkə istixana qazlarının buraxılmasında Çindən və Amerikadan sonra 3-cü sırada gələrdi. İstifadə etmədiyiniz zamanlarda elektronik əşyaları naqildən ayırmağı unutmayın. Evdə işığa qənaətli lampalardan istifadə edin. Mağazalara və ya ticarət mərkəzlərinə gedərkən plastik poşetlərdən istifadəni azaldın. Hətta mümkündürsə, bir plastik poşetdən uzun müddət istifadə etməyə çalışın. Və son olaraq, ağac əkmə aksiyalarına qoşulun. Əgər fiziki olaraq bu aksiyalara qoşulmaq istəmirsinizsə, bu aksiyaları təşkil edən təşkilatlara internet üzərindən dəstək verə bilərsiniz. Əvvəllər insanoğlu dünyanı kosmosun mərkəzində hesab edirdi. Lakin bu yanlış fikir elmin işığı ilə aydınladıldı və ortadan qaldırıldı. İndi isə insanoğlu özünü dünyadakı canlı yaşam mərkəzində hesab edir. Ümid edirəm, bu yanlış fikirdən də tez bir zamanda dönürlər.